Salam, rəsmi açıqlamaya görə Azərbaycan Dövlət Neft Fondu yaradılandan bəri fonda 193 milyard dollar vəsait daxil olub. Bu, Azərbaycanın neft və qaz satışından son 20 ildə əldə etdiyi vəsaitdir. Bu dəfə sualı belə qoymuşuq. 20 ildə neft-qaz ixracından əldə olunan gəlir ölkəyə yatırılsaydı, indikindən fərqli hansı mənzərə olardı? 2000-ci ilin əvvəlindən etibarən Azərbaycanda neft gəlirlərinin artımı müşahidə olundu. Bununla da ölkəyə böyük həcmdə enerji gəlirləri daxil olmağa başladı. Bu gəlirlərin düzgün idarə edilməsi ilə Azərbaycanın dinamik iqtisadi inkişafına nail olmaq olardı. Amma olmadı. Bu vəsaitlərin hara xərclənməsi də çox vacib bir sualdır. Biz Azərbaycanın, xüsusilə bu Azərbaycana böyük neft gəlirlərinin daxil olduğu 2000-cilərin ortalarından sonraki iqtisadi inkişaf modelinə nəzər yetirsək, biz görürük ki, Azərbaycanda daha çox tikinti ilə bağlı xərclər prioritet olubdur və hökumət daha çox tikinti layihələrinə, iri infrastruktur layihələrinə bu vəsaitləri ayıraraq həmin vəsaitlərin digər təbəqələrə çatmasına bir növ bölüşdürülməsinə çalışıbdır. Bu təsadüfü deyil ki, artıq uzun illərdir ki, Azərbaycanın dövlət büdcəsində ən çox vəsait ayrılan xərç maddəsi məhz tikinti xərcləri ilə bağlıdır. Ancaq nəzərə almaq lazımdır ki, tikinti xərcləri bəlkə də qısa müddətli perspektivdə müəyyən qədər iş yerlərinin açılması və iqtisadi aktivliyi baxımından faydalı ola bilər. Amma bu tip sahələrə investisiyalar uzun müddətli perspektivdə heç də hər zaman dayanıqlı bir iqtisadi inkişafa səbəb olmur. Çünki niyə? Bu tip tikintilərin bir çox hissəsi məktəblər olsun, digər hansı muzeylər olsun, mərkəzlər olsun. Bu tip infrastruktur obyektlərinin tikintisinə pul ayırmaqla, iri yolların çəkilməsi olsun, pul ayırmaqla hökumət qısa müddət ərzində müəyyən canlanma yarada bilər. Amma bu bir çox infrastruktur layihələri sonrakı dövrdə heç də özü-özünü maliyyələşdirən bir mərkəzlərə çevrilmir. Təbii ki, biz burada təhsil səhiyyə ocaqlarını nəzərdə tutmuruq. Amma digər bəzi böyük iri layihələr olub ki, nələrdir Azərbaycanda bunun həm effektivliyi, həm rentabilliyi aşağı olubdur. Bu baxımdan mən hesab edirəm ki, hökumət həmin uzun illər Azərbaycana daxil olan iri həcmli maliyyə vəsaitlərini tikinti vasitəsilə yox, fərqli investisiyalar vasitəsilə reallaşdırsaydı, bu ölkədə həm iş yerlərinin artması baxımından, həm daha çox əlavə gəlirin yaranması baxımından, həm ixrac imkanlarının artması baxımından daha vacib olardı. Amma bir məsələ də var ki, ölkədə biznes mühiti olmadıqca, şəffaflıq göstərilmədikcə, başqa sahələrə yatırılan investisiyalarda özünü doğrultmayacaqdır. Daha dayanıqlı iqtisadiyyat üçün məmur sahibkarlığının, maraq toqquşmasının aradan qaldırılması lazım idi. Üstəlik, rəqabət mühiti yaradılmalı, qanunun aliliyi təmin olunmalı idi. 2000-ci illərin ortalarından etibarən Azərbaycanın büdcəsinə daxil olan böyük həcmli iri enerji gəlirləri təbii ki, ölkədə bir çox iqtisadi göstəricinin artmasına, uzun illərdən bəri yığılıb qalan bəzi problemlərin həll edilməsinə də səbəb oldu. Bunu həm rəsmi açıqlanan iqtisadi rəqəmlər də təsdiq edir, eyni zamanda beynəlxalq təşkilatların yayımladığı sənədlərdə də müəyyən sahələrdə ciddi dəyişikliklərin olduğunu görürük. Amma təbii ki, bu artımların olması heç də enerji gəlirlərindən tamamilə effektiv istifadədən xəbər vermir. Təbii ki, bu vəsaitlərin bir hissəsi həmin o artım olan istiqamətlərə xərclənib, amma müstəqil iqtisadçıların, müstəqil ekspertlərin yanaşması bundan ibarətdir ki, həmin indiyənə qədər Azərbaycanın enerji gəlirlərindən əldə etdiyi 200 milyard dollara yaxın olan bir vəsait ölkədə daha effektiv xərclənsəydi, biz bugün daha yaxşı bir şərait olardıq. Bəlkə də bu yaxşı şəraiti rəqəmlərlə ifadə etmək bir qədər çətindir, amma onu deyə bilərik ki, ən azından, əgər biz həmin vəsaitlərdən yaxşı istifadə etsəydik, bugün bizim qarşılaşdığımız risklər olmaya bilərdi. Həmin risklər ondan ibarətdir ki, artıq dediyimiz kimi 20 ilə yaxındır ki, Azərbaycan iqtisadiyyatına böyük enerji gəlirləri daxil olur, amma hələ də bizim ixracımızın 90% neft və qaz məhsullarından ibarətdir. Hələ də bizim dövlət büdcəmizin gəlirlərinin yarısına yaxını enerji sektoru hesabına təmin olunur. Yəni bu 20 il ərzində bizim əldə etdiyimiz o iri həcmli vəsaitlər hesabına biz iqtisadiyyatımızı neft-qaz asılılığından qurtara və gələcəyə daha risksiz, daha dayanıqlı bir iqtisadi mühitdə addımlaya bilərdik. Amma halbuki bu vəsaitlərlə bağlı, bu vəsaitlərin xərclənməsi ilə bağlı həyata keçirilən addımlar
mənim fikrimcə istənilən qədər effektiv olmadığına görə 20 il əvvəl Azərbaycan iqtisadiyyatı ilə bağlı olan risklər ölkənin neft-qaz sektorundan ciddi asıllığı bugün də davam edir. Lakin son 10 ildə Azərbaycanda neft hasilatı azalır. SOKAR'ın məlumatına görə 2010-cu ildə neft hasilatı 51 milyon ton, 2022-ci ildə isə 32,6 milyon ton neft hasilatı olub. İqtisadçı Zöhrub İsmail deyir ki, bu vaxta kimi Dövlət Neft Fondundan 133 milyard manat ayrılaraq xərclənib. Amma nəyə xərclənib? Bu pullar ünvanına çatıbmı? Şəffaflıq olmadığından bunu bilmək mümkün deyil. Bu gün ona gətirib çıxarıb ki, Azərbaycanın neft fondunda cəmi 55 milyard dollar vəsait var. Halbuki biz çox böyük vəsait əldə eləmişik. Mən düşünürəm ki, əgər biz neft fondunun vəsaitini ilk dövrlər sadəcə olaraq bizim o sovetdən qalma infrastrukturu yeniləmək üçün tutaq ki, hansısa bir konkret proqramlar əsasında 10 milyard, 20 milyard həcmində bu problemləri həll etməyi istisna etməklə qalan vəsaitləri neft fondunda akkumulyasiya edə bilərdik və bunun da əvəzində öz qeyri-neft sektorumuzun inkişafı üçün tədbirlər görərdik, iqtisadi islahatlar aparardıq, kiçik və orta sahibkarlığa böyük şərait yaradardıq və bu günləri bizim neft fondu da onun 150 milyard dollardan artıq rezervi olardı və biz oradan indi Norveç təxminən 4%-ə yaxın gəlir əldə edir. Biz də ondan ildə məsələn 2%, 3% gəlir əldə eləsəydik və yalnız bunu büdcəyə yönətsəydik, bizdə vəziyyət tamam başqa cür olardı. Ağıllı sistem qurulsaydı, indi Dövlət Neft Fondunda 55 milyard yox, 150 milyard dollarlıq büdcə olardı. Bununla da infrastruktur, sosial-iqtisadi problemlər aradan qaldırıla bilərdi. Avtomobil yollarımız təmir olunub qutarmayıb, yenilənməyib. Hələ də bizim 1-2 istiqamət istisnə olmaqla dəmir yollarımız yenilənməyib. Yalnız indi-indi başlayırıq biz, deməli, o da lap modern yox, nisbətən müasir qatarlar almağa. O cümlədən, xüsusən də regionlarda, kəndlərdə, məktəb, səhiyyə, yol infrastruktur, içməli su, kanalizasiya və bu kimi problemlər, deməli, hələ də tam həll olunmayıb.